Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şer yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Aparıcı Xoşqədəm Hidayət qızı və xanımı intihar edən Elvin adlı şəxs arasında efirdə gərginlik yaşanıb. Big az olaya istinadən yazır ki, sözü gedən şəxs proqrama telefonla bağlanıb. Bu zaman aparıcı ona xanımının Şəbnəmin intiharı ilə bağlı suallar ünvanlayıb. Suallardan sonra gərginləşən Elvin əməkdar jurnalistə sadəcə adı ilə sən deyərək hitab edib. Xoşqədəm Hidayət qızı isə onun müraciət formasına qəzəblənərək danışıq tərzinə fikir verməsini istəyib Xoşqədəm yox Xoşqədəm xanım. Mən yaşda da bütün mənalarda da səndən böyüyüm. Danışıq tərzini müraciət formasını biləcəksiniz. Mən sənin qarşında balası üçün susan bu yazıq atana deyiləm.